Salam, hörmətli izləyicilər. Gördüyünüz damı yığdıq. Damımız artıq hazırdır. Bacaları da hazırlamışıq. Bir dənə özümüz üçün buradan düşməyə yer qoymuşuq inşallah. İndi oranı da bağlayıb Allahın köməkliyinə düşürük. İşimizdə təhvil veririk. Belə normal çıxdı. Yaxşıdır. Dəmirimiz biraz nazik oldu. Amma belə oturuşu pis olmadı, yaxşıdır. Şükür Allaha. Hər şey qaydasındadır. Masazır rayonudur, maşallah. Bütün damlar rəngbərəngdir. Bu işimizi də təhvil veririk. Allahın köməkliyinə. Baxın. Biraz iş verdi. Zəif olduğu üçün batıqlar var. Yəni ev sahibinin heç bir günahı yoxdur. Materialı satan insan 05 adı ilə 38 mal verib. Yəni bu dəqiqə mal material alarkən çox diqqətli olun. Maşeniklər bazarlarda doludur. Çalışın, böyük mağazinlərdən alın. Bir neçə yerdə hesablatdırın. Hər bir aksesuarın adını, qalınlığını soruşun və özünüzə qeyd eləyin. Şurupu alarkən firmasına baxın. İzabantı alarkən firmasına baxın. Şurubun adı ilə yazmışam ki, Bilkanın şurubu olsun. Götürüb mənə SV-nin şurubunu göndərib. Deyir, eyni şeydir, fərqi yoxdur. Mən bununla hesablamışam. Kleyi yazmışam, Klebrit. Göndərib mənə sadə dəmir kleyi. İzabantı yazmışam, Ryan Band. Göndərib mənə Bitself. Yapışmayan izabant. Kanyokları qeyd eləmişəm, yanları döymə. Götürüb mənə göndərib sadə 38 kanyok. Halbuki hamısını 05-inə mən yazmışam, qeyd eləmişəm. 05-inə pulunu alıb. Yəni bu günləri bazar maşeniklərlə doludur. Çalışın, aldanmayın. Pulunuzu ona buna yedizdirməyin. Ya zavoddan gedin alın. Ya böyük dükanlardan alın. Ya tanıdığınız insanlardan alın. Tanımadığınız insandan. Adi dükana girib heç vaxt mal götürməyin. Çünki aqibətimiz yaxşı olmayacaq. Hal-hazırda bu materialla biz yazdığımız materialın maya dəyərinin arasında 1000-1500 manat fərq var. 1000-1500 manat fərq olan material da sübut edə bilmirsən ki, bəs bu o deyil. Deyir ki, mən sənə bunu satmışam. Sən məndən 05 danışmıyorsan. Yəni, maşinlikliyin həddini aşıbla. Çalışın siz də material alarkən. Fərq eləmir. Daş olsun, simenti olsun. Və yaxud qumu olsun. Çalışın tanıdığınız güvənli insanlarla alver eləyəsiniz. Və aldanmayasınız. Baxın, üst qapanmağını da bir nüansı da sizə çatdırım. Üst qapanmağını da həmşək kimi yenə balaca semçika şurupla vurmuşuq. Semçika şurubun ən azından buraxma təhlükəsi yoxdur. Bir, ikincisi uzunluğu 1 santıdır. Yəni 1 santı da yoxdur demək olar ki. Aranovu, yəni altdakı su kanalını, su novunu deşməmək üçün çox etibarlıdır. Baxın. Aşağı niyə verirsən? Bu yuxarıda bura vurmayacaq. Getmir türlü aşağıda. Mən görmədim aşağıda. Şurubumuz budur. İnşallah ki nə sualınız olsa yenə də yaza bilərsiniz, zəng edə bilərsiniz.
ustalarım özlərdə çəkinməsinlər. Hamımız neyse kimdənsə öyrənirik. Burada utanılası, çəkinləsi bir şey yoxdur. Hər gün yeniliklər gəlir bazara, yeniliklər olur. Bildiyimizi, bilmədiyimizi bir-birimizdən soruşub maraqlanmalıyıq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. İnşallah ki, yeni işlərimizdə yeni videolarla görüşərik. Kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Sağ olun. Salamünaleyküm, hörmətli izləyicilər. Qamımızı bitirdik. Allah'a şükür. Bacalar da yığdı. Hər şey hazırdır. Yaxşıdır. İnşallah ki, indi düşməyə yer axtarırıq. Allah'ın köməklə düşərik. Bizim çəkimi sizlərlə tanış edeyim. Tumaxodumuzu qoydum. Hər bir şey işləndi. Üst kapanması, kanyoku, izabantı. Necə lazımdır? Allah'ın köməkliyi ilə sağ salaması işləndə düşərik. Başqa işlərdə inşallah çəkin sizlərlə tanış edəcəm. Biraz dəmirimiz nazik oldu. Baxın. Dəmir əlinə basırsan batır. Amma yenə də bacardığımız qədər, istədiyimiz, çalışdığımız qədər düşərik. Bunun burasına ayaq qoymaq olmur. Qoyan kimi batır. Ona görə şüferin bu hissələrlə yeridik. Məcburiyyətlə yəni çox nazikdi. Buna yenə də çalışdıq ki, sərgəli çıxsın. Biraz batlar oldu, batlardan altdan çıxdıq. Allah bütün işləyən ustalarımın da canını sağ verəsin. Allah köməkləri olsun. Hər şeyə diqqətlə nəzər eləyirlər. Hər şeyi məsuliyyətli eləyirlər. Allah köməkləri olsun. Qarşıdan gələn Əmirəli günü münasibəti ilə hamını da təbrik edirəm. Allahımızla razı olsun. İnşallah kanalımızı bəyənib videolarımızı like eləməyi unutmayın. İnşallah 2022-ci ildə də kanalımız böyüyər. 1000-i keçər, 10 minə doğru gedərik. Sağ olun, salamat qalın.